Alma xanım gözəlliyi ilə göz oxşadı. Heydər Əliyev Fondu, Azərbaycan Dövlət Televiziyası, Mədəniyyət və Turizm Nazirliyi və Mədəniyyət Fondunun birgə təşkil etdiyi 6-cı Muğa müsabiqəsinin qalibi, qram priz mükafatının sahibi Alma xanım Əhmədlidən xəbər var. Alma xanım Əhmədli Instagramda yeni fotosunu paylaşıb. Onun paylaşımı marağa səbəb olub. Fotolara çoxsaylı tərif və bəyəni gəlib. Qeyd edək ki, Almaxanım Əhmədli Murad adlı şəxslə ailə qurub. O, şair Vüqar Əhmədin qızı və müğənniz İzzət Bağırovun bacı qızıdır. Sözə gəldən fotoları sizlərə təqdim edirik.